Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Nasferi Dostaliyeva, 2 gün evvel dünyasını dəyişən xalq artisti Ramiz Novruzla bağlı paylaşım edib. Axşam az xəbər verir ki, müğənni dost olduğu aktyorun ölümünün onun üçün böyük zərbə olduğunu vurğulayıb. Əziz dostum, böyük sənətkar, bu xəbər məni daha çox məyus elədi. Üçüncü zərbəni də mənə sən vurdun. Məkanın cənnət olsun. Qeyd edək ki, bir neçə gün əvvəl Nasferinin müğənni bacısı Zeynəb Dostaliyeva dünyasını dəyişib. Müğənninin oğlu Əli isə 2021-ci ildə ürək çatışmazlığından vəfat edib. Ramiz Novruz Nasferinin Nə olar Allahım ayırma bizi mahnısına çəkdirdiyi klipdə rol alıb.